Salam əziz tələbələr, bu dərsimizdə sizinlə tələbələrin alqoritm mövzusundan ən çox verdiyi suallardan biri ilə tanış olacağıq. Əslində, sual çox sadə sualdır, yəni o qədər də çətin deyil. Bir dəfə diqqətlə qulaq assanız, sonra asanlıqla bu tip sualları həll edə bilərsiniz. Yuxarıda belə bir düsturlar verilib, aşağıda da bizdən soru görürük. Alqoritm yerinə yetirilməsi nəticəsində Y dəyişəni 20 qiymətini almışdır. Y dəyişəni, burada gördüyünüz Y dəyişəni 20 qiymətini almışdır. Söhbət yuxarıdakı bu Y dəyişəndən gedir. Alqoritmin yerinə yetməsinin nəticəsində, yəni son anda, nəticəsində son anda Y dəyişəni 20 qiymətini almışdır. Alqoritmin yerinə yetirilməsinə qədər X dəyişəninin qiyməti neçə olmuşdur? Yerinə yetirilməsinə qədər deyilsə, deməli, əvvəlki X-dən söhbət gedir. Yəni, yuxarıda birinci yerdə dayanmış X-dən söhbət gedir. Bizə bu Y-in qiymətini verib 20, biz yuxarıdakı X-i tapmalıyıq. Məsələn, əvvəl keçməzdən əvvəl sizə onu da deyim ki, onu da qeyd edeyim ki, burada gördüyünüz bu işarənin adı mənimsətmə operatorudur. Mənimsətmə operatorunun riyaziyyatdaki bildiyiniz bərabərdən kiçik bir fərqi var. Fərq nədən ibarətdir? Əvvəlcə onu deyək. Əgər riyaziyyatda A bərabərdir, bir yazırıqsa, həmin məsələnin sonuna qədər dünya dağılsa belə A bərabərdir, bir olaraq qalacaq. Ancaq alqoritmdə A mənimsədilmiş bir yazırıqsa, növbəti mərhələdə, məsələnin növbəti mərhələsində biz A-ya başqa bir qiymət, məsəl üçün A-ya mənimsədə bilərik 2. Artıq A-nın qiyməti 1 deyil, 2-dir. Sonra növbəti başqa bir mərhələdə A-ya mənimsədə bilərik. A-ya mənimsədə bilərik 5. Artıq A-nın qiyməti dedikdə 5 başa düşəcək. Yuxarıdakı nə 1, nə də 2 başa düşməyəcək. Deməli, belə çıxır ki, mənimsətmə operatoru hər mərhələdə onun neçə mənimsədiriksə, ən son mənimsətdiyimizdən isə A-nın qiyməti olur. Biraz cümlə qəliz oldu. Yəni, son olaraq A-ya nə mənimsətmişiksə, baxın, 5 mənimsətmişik. Deməli, A-nın qiyməti olacaq 5. Geçək indi sualın həllinə. Bunu aşağı götürək bir səni, sual olduğu kimi yuxarıda qalsın. Yenəcəyik. Rənglərini də dəyişək. Yada qalsın da. Burada gördüyünüz bu sonuncu Y-in yerinə biz yazacağıq 20. Sonuncu Y-in yerinə 20 yazacağıq. 20. 20 bərabərdir X minus Y-ə. X-in qiymətini yuxarıdakı X-i gətirib yazmayacaq. Bir yuxarıdakı mərhələdə olan x-in qiymətini, ancaq hər mərhələdə özünün yuxarıdakı mərhələnin qiymətini yaza bilər yerinə. X-in yuxarıdakı qiymətini gətirib yazacaq bura. X-in yuxarıdakı qiyməti nədir? 30 minus y-dir. Yəni, x-in son olaraq qiyməti 30 minus y olur. Bunu buradan kəsirik, gətirib yapışdırırıq bura. 30 minus y. Bu sətri artıq silə bilərik, sətri bizə lazım olmayıq. 30 minus y, minus y, burada bunu sadələşdirib yaza bilərik. Olacaq 20 bərabərdir. 30 minus 2 y, o da 30'u əks tərəfə keçirsək, mənfi 10 bərabər olacaq, mənfi 2 y-ə. Hər iki tərəfi 2-yə bölsək, qalacaq y bərabərdir 5-ə. Biz y-in qiymətinin 5 olduğunu tapmış olduq. Bunu da ən yuxarıdakı mərhələdə burada gətirib yerinə yazsa, Y-in qiymətini artıq tapmışıq, təkcə bizdə X qalıb. Y-in qiymətini gətirib burada yuxarıda yerinə yazsa, bu dənlikdən söhbət gedir. 5 bərabər olacaq X plus 2-yə. Buradan da X-i taparıq, X-imiz bərabər olacaq 3-ə. Həqiqətən də sualın cavabı X bərabər 3 olur. Gördüyünüz kimi, yuxarıda da X bərabər 3. Yaşılmanı əkləyək bunu. Yuxarıdakı x-dən fərqlənməsin. X bərabər 3. Cavablarımızda da 3-ü görürsünüz Y bəndində. Deməli, sualın doğru cavabı 3-dür. Məsələni yoxlamaq üçün təkrar həlləyə bilərik. Necə eləyəcəyik? X-in yerinə burada 3 yazırıq. 3 ilə 2-nin cəmi bizə verəcək 5. 3 ilə 2-nin cəmi bizə verdi 5. Y-in yeni qiymətinin 5 olduğunu görürük. Gətirib növbəti mərhələdə Y-in yerinə yazacaq 5. Y-in yerinə yazdıq 5. X-in yeni qiymətinin 30-dan 5 çıxanda 25 olduğunu görürük. Ən son olaraq X-in qiymətini 25 tapdıq. Bura yazırıq 25. Y-in də qiyməti son olaraq 5 olmuşdu. Onun da son qiymət, ən son qiymətini yazırıq yerinə. 25-dən 5 çıxanda cavabımız olur 20. Həqiqətən də biz bu nəticəni almalıydıq. Çünki Y-in son dəyişən ilkin qiyməti 20 olmuşdu. Sağ olun, gələn dərslərə qədər.